Necədir saqqız, xoşa gəldi? Darıxma, düzələcəksən. Hər şey yaxşı olacaq, darıxma. Biraz zaman. Hoş geldin Rizo. Sağ ol. Ne oldu? Olmuyor ama olacak. Ne olacak? Üzme öreğimi de, hadi görüm ne olacak. Bu evin açarlardı. Bu da şirketin. Şirketten de, evden de çıkıp gedirəm. Mən sənin yanında olmamaq qərarına gəlmişəm. Düzdür. Qərarı gec verdim, amma gələk vaxtında eləyərdim. Akif, sakitləş. Sakit ol, sakit ol Akif. Heç kim mənə verdiyim qərarı dəyişə bilməz. Sən nə danışırsan, hə? Əmin vəziyyətini görmürsən. Onun yanında belə söz deyərlər. Nə deyirsən sən? Nəyini başqa cür necə deyə bilərdim ki? Sən ciddisən. Doğrudan gedirsən. Mən bir qərarı verirəmsə, deməli ciddiyəm. Şirkətdə bir iki əşyam qalıb gedim, onları da götürüm, çıxıb gedəcəm. Niyə gedirsən də? Belə məsləhətdir. Allah əmanət ol. Sakitləş, Akif, sakitləş. Sakitləş. Nə oldu buna birdən-birə? Gecə də yoxladım, gecə də yox idi, indi də yoxdur. İç çay, soyutma. Şükür. Deməli, dərmanlar təsir eləyib. İç ol, iç. Thank you.
Salam kızım, salam. Hoş gelmişsin. Hemiş evinde işiydi. Geç kızım, geç. Sen Arda'ydın. Telefonum da bağlıydı. Necen Arda'ydı, biliriydi Arda'ydı. Dayısın Gilde'ydi. Anahtar dayısı Gilde olmuyup. Reşit tek kalmaya ihtiyacım var idi. Başa düşmedim. Kızım, sen harda kalırdın? Grup yoldaşımın rayonda bir evi var. Ondan açarları istemiştim. Orada kalırdım. Bilirəm, acığın tuta bilər mənə. Qıskana bilərsən, hətta şübhələnə bilərsən, amma əmin eləyirəm ki, mən orada heç bir pis hərəkət eləməmişəm, Rəşid. Vəziyyətimi gördünüz. Mən vəziyyətim yaxşı deyil idi. Mən tək qalmasaydım, yaxşı olmayacaqdım. Qızım, bəs sən orada qaldığını niyə bizə demirdin? Zəng eləyib xəbər verərdin. Amma mən sənə zəng eləsəydim, sən mənə imkan verməyəcəkdin ki, mən orada qalım. Əslində, mən biraz da çox qalacaqdım, amma ürəyim dözmədi. Şükriyəni gördüm yuxuda, ona görə də dözmədim. Deməli, yuxuda görməsəydin, gəlməyəcəkdin. Bizi dəli eləməyə davam eləyəcəkdin, hə? Anasan, ey sən, ana! Sənə gəyib haradasa tək qalmaq ixtiyarın yoxdur. Sənə yoldaşın var, uşaqların var. Amma özünü subay qız kimi aparırsan. Sən bilirsən, bu qədər vaxtda biz nələr fikirləşmişik. Bəlkə başına iş gəlib, qəza gəlib. Sən demə, Ofeliya xanım kefindəymiş. Fikirləşə bilərsən. Dediyim kimi, haqqım var, mən səni məcbur elədim, amma inandırıram ki, mən ora kefək etməmişdim. Ofeliya! Rəşid, yaxşı da sakit ol. Qoy qız tək qalsın. Gid eyləş, işin olmasın. Bir də Məryəmə artıq əzgə heç nə deməyəcəsin, bildin? Mənim qızımla işin olmasın, əl çək qızımla. Məhkəmədən sonra o həm də mənim qızım olacaq. Mən onun atası olacam. Heç vaxt qəbul eləməyəcəm. Mənim qızımın atası Emindir. Qəbulləyəcəksən, Reyhan. Eşitdən, qəbulləyəcəksən. Nasıl bir problem o? Yok, hiç bir problem yoktu. Öyle nişanlımla söhbət edirdik. Her şey yaxşıdır Nazimem, narahat olmayın. Bağışlayınsa da əziyyət verir. Daha az qalıbam sizden. Nigahdan sonra ailəmi aparacağım öz evimə.
Leyhan sen git eve. Meryem seni aktarmaz. Yaxşı, ben de gedim. Üzürlü sayın, biraz işlerim var. Azad harda qaldı? Getirdim, getirdim. Al, al. Ay, yavaş. Söyle iç. Yavaş, yavaş. Yavaş, o kadar səbi. Sanki dermanında oda bilmirsin. Bir de. Ay, sağ ol. Yavaş, yavaş, yavaş. Bak, korkutma beni de. Sakitleş, sakitleş. Ne oldu emme? O kardeşinden soruş ne olup? Rizvan'la? Geldi dedi ki, şirketten de gedirəm, evden de gedirəm. Açarlar da attı, çıxdı, getdi. Səbəbin demedi? Soruşmadın, elbette demedi. Adama söz deyir ki, o. Diyan əmimin yanında, bax onu əsəbləşdirmə. Diyan, mən de gəlirəm. Danışarım ondan. Lazım değil. Danışma. Ben onu hayatımdan sildim. Eşidirəm. Gönderdiğin sese kulağı astım. Ortaklığı bir daha düşünəsən. Nazım, ne olur? Peki o filan hareket ne səbləşirsən? Niye səbləşməliyəm? Əksinə mən o kızı başa düşürüm. Çətin günlər yaşayacağım. Şükrəyə da başqa heç bir dərman yazmayıb. Yox kızım. Nə olub ki, qızdırması var? Yox, şükür Allah'a qızdırması yoxdur. Çox şükür. Ah.
Gidin ben görüm. Uşağa bakın bir. Fikir verme. Bir de öz problemlerimle seni yormayayım. Ofeliya xanım, bu nə hərəkətdir? Sizə demişdim axı, xəstəxanada qalmalısınız. Şərafət xanım, mən məcbur idim qayıdam evə. Heç nə sizin sağlamlığınızdan önəmli deyil. Özünüzü də mənə də işə salacaqsınız. Xahiş edirəm, xəstəxanaya qayıdın. Bu halda evdə qala bilməzsiniz. Narahat olmayın, həll eləyəcəm. Kimle danışırdın? Teatrdan zeyn vurmuştular. Bir problem var, tamaşayla bağlıdır. Onu halledirdim. Fərhad, sənə dəfələrlə demişəm. Axırıncı dəfə edirəm, bir də buralara gəlmə. Niyə? Necə niyə? Görmədin səhər olanları. Bilmədim nə deyim Nazim əmiyə. Gördü ki, sən belə əsəbləşmişsən, çıxmışsan özünə, ona görə yaxınlaşdı bizə. Ay, sağ ol. Əsəbləşdirmə, əsəbləşməyim. Sənə deyəsən, çox üz göstərmişəm, hə? Özü yığışdır, ağıllı ol. Mənə də göstəriş vermə. Mən səndən yox, sən mənə nasılsın? Nifrət edirəm sənə. Sənin nə işin var burada? Reyhan, mən könüllə danışmalıyım. Mənim zənglərimə cavab vermiş. Nə üzrə zəng edirsən ki könüllə? Niyə cavab versin sənin zənglərimə? Səyə görə nə qədər əziyyət çəkib o qız. İmkan ver, həyatını yaşasın bundan sonra. Haradasan? Bu nə hərəkət eləmişsən? Thank you.
anlattın Azar. Nahide hanım yoktu. Hele işten gelmeyeyim. Doğrudan? He. Ayza. Bayaktan demişim ey sana ki çay ver bana. Ne olup burada niye dayanmışsın? Ben sakladım, söz soruşurdum. İndi getirelim. Tez ol. Nahide'den haberiniz yoktu. Sen gelemeyip. Götür bir defa sen gel hadi. Sen gelirim de cevap vermir. Belki direm işi çoktu. Ona göre geç gir. Gelir hard olsa. Göresen sen yine Azad'ın yanında sanlaydı. Ezra bana gel görüm. Bəli. Mən gedirəm ofisə. Aha. Nadiyə sürpriz eləyəcəm də. Məndən qabaq evə gəlsə, o deyə mənə xəbər eləyirsən. Oldu. Eşitdin? Oldu. Azad sensen? Ha, mənəm Nahide. Ha, haradasan sen? Telefonun niye zəng çatmır? İşlədik bu nömrəni dəyişdim. Sənə demişdim axı xaricdən iş bir deyə qurum. İstərim sıfırdan işim təzə nömrəm olsun. Elə bildim. Məni qoyub getmirsən. Elə şey olur. Mən səni tək qoyaram. Gəlim də yanıva. Mən çamadanımı yığıb evdən çıxmışam. Əzizim, mən indi ölkə xaricindəyəm. Narahat olma. Təzili gəldim də bura. Amma sən evə qayıtmayacaqsan. Getməyə yerim yoxdur axı. Sənə bir ünvan deyəcəm. Həmin ünvana gedərsən. Orada sənin üçün bahalı saat qoymuşam. Saatı nedirəm? Onu saat, bir-iki günlük ev tap. Qaldım. Sen ne vaxt geleceksin? Rezvan. Bura bax. Əmmin vəziyyətini bilirsən sən heç. Düzələr, narahat olma. Necə yəni düzələr? Bu nə deməkdir? Evdən də işdən də əliv üzüb çıxıb gedmirsən. Əmmin burada günahı nədir axı? Əmmin neynəsin?
könlə qovuşmağım üçün belə olmalıydı. Həm də ki, mən neynirəm, şirkəti, evi, maşını, pulu. Sən bilirsən də, Nazım əminin Akifəmdən xoşu gəlmiş. O da mənə belə şərt qoyub. Deyir, Akifə aid olan hər şeydən imtina eləsən, ondan sonra könlə qovuşacaqsın. Könül olmayandan sonra mən neynirəm, ibarı dövləti. Heç sə gözümdə deyil. Sən necə həqiqə sevirsən, qardaş? İnan ki, var dövlət gözümdə deyil. Dalışmısan özünə. Zəhlərimə cavab vermiş. Mən də gedib evə girə bilmirəm. Mən bilirəm, eləyəcəm. Qaldı bu otaq. Buranı da təmizləyim gedim. Sənə necə dözmüşəm, Müsal. İndi sənə necə nifrət elədiyimi daha yaxşı görürüm. Mən sənə heç vaxt həyat yoldaşım, ailəm kimi görmədim. Mənim üçün sən həmişə həyatımızda işləyən işçi kimi qaldın. Ona görə də hər dəfə sənə əmr eləyirdim. Əlimin altında işlədim. Çünki səndən başqa cür danışmağa bacarmırdım. Ömrümü sənə yanda çürdə bilmərəm. Sevdiyim. Mənim gözümü açan, mənə yaşamağın nə demək olduğunu göstərən adamına qaçıram. Səndən, bu evdən, olmayan ailəmdən qaçıram. Əsir kişinin yanına gedirəm. Mən Azadı sevirəm. Bir də getməyəcək sanki. Yox, getməyəcək. Sən dərsi verilə, mən indi gəlirəm. Ofelia! Ofelia ne oldu sana?
Haradadır bu Aygün? Mən deyir, çıxıb görüşe özü gəlmiyor belə. Canım, sen yanıma geldim. Nazım əmin bütün şərtləriylə razılaşmışam. Bir qəpiksiz sənin yanına gəlmişəm. Qızım, evdə rahat danışa bilməyəcəkdik deyə. Ona görə mən səni bura çağırdım. Nə danışacaq ki? O gün mən səni Fərhadla dalaşan gördüm. Daha çox dalaşma yox, elə bir ki, Fərhadın səni hədələməyinə oxşuyur. Hədəliyir sən. Əgər təcrübəm məni anlatmışsa, qızım, elə bir ki, sən bizdən nəsə böyük bir şeyi gizlədirsən. Hər nədsə açdı. Nə qədər gec döyür, aç danış. Nəsə lazımdır. Gedən yox. Başa düşmədim. Yəni elə yollar var ki... yəni elə yollar var ki... gedirsən bu məhlədə çıxa bilmirsən. Düzdür. Buralar biraz qarışıqdır. Mənim bir tanışım bura köçüb təzəliksə. Mənə ünvanatda, amma mən axtarım tapa bilmirəm. Buralar çox qarışıqdır. Ola bilər, amma bizdə hamı köhnədir. Yəni köhnə qonşularımızda təzə gələn bir adam yoxdur. Bəlkə siz qabağa gedəsiniz, orada döngədə məhlələr var. Təzə gələn adam olar orada. Nə gözəl qızsan. Tanışmaq istədim, amma dilim tutuldu. Əzizə! Əzizə! Bəli. Nahidə gəlməyə belə. Nə?
İfriyet ofiste de yoktu. O ne dedi? Ne gizledirsin Azza? Hiç ne. Hiç ne. Bana ver görüm. Bana ver Azza. Azat nana.